Operativ, dəqiq və qərəzsiz xəbərləri ilə çox sayda izləyicinin hörmətini qazanan Bölgə TV, deputatlarımız harda və necə adlı yeni ictimai rubrika hazırlıq mərhələsindədir. Kanalın redaktoru Təbriz Məhərrəmoğlu'nun təşəbbüsü ilə hazırlanan rubrikanın əsas məqsədi sadə vətəndaşlarla deputatlar arasında olan hər cür tanıtımı çəkib göstərərək ictimailəşdirməkdir. Bununla yanaşı, hansı deputat vəkili olduğu sakinlərlə maraqlanır və ya hər hansı millət vəkili seçicinin səsini sərvət artırmağa sərf edirsə, eləcə də müəyyən bəhanələrlə seçicinin görüşünə gələ bilməmələri ilə bağlı bütün məsələləri işıqlandırmağa çalışacağıq. Artıq kanalın bölgə müxbirləri və operatorları bölgələrdə olan yerli sakinlərdən sorğu keçirməyi nəzərdə tutur. Bildirək ki, hər zaman öz fəaliyyətlərində örnək olan deputatlarımız da rubrikamızın qonaqları olacaqlar. Onu da qeyd edək ki, əməkdaşlarımız deputatların və seçicilərin müsahibələrini heç bir tərifə yol vermədən kanalımızda yayımlanacaq. Həmçinin paytaxtda və bölgələrdən qərəzsiz, operativ video süjetləri ilə öndə olan Bölgə TV-yə vəzifəsindən, işindən asılı olmayaraq hər kəsə əməkdaşlıq etməyə çağırırıq. İlk rubrikamız 97 saylı Tərtər, Ağdərə, Goranboy və 51 saylı Şirvanşəhər seçki dairəsindən seçilmiş millət vəkilləri Anar Məmmədov və Heydər Əsədov haqqında olacaq. Dilbər Vüqar qızı, Bölgə TV.